Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Türkiyənin bir çox yerlərində davam edən yanğınlar zamanı Şeyma Subaşının paylaşımları yeni diqqət çəkib. Bir Azlent azı istinadən məlumatına görə sevgilisi ilə birlikdə Instagram hesabından şəkil paylaşan Şeyma Subaşı insanlar tərəfindən qınanıb. Onu qınayanlar arasında keçmiş model Dəniz Akkaya da olub. O Şeymanın pozalarına əsəbləşərək artıq səni yazığım gəlmir. Pis olduğum tək şey anası olduğun günahsız qızındır deyə bildirib.